Kürdəmir sakini təsərrüfatında nadir çöl quşu növləri bəsləyir. Əksəriyyətinin xarici ölkələrdən gətirilən bu canlıların qiymətləri də növündən asılı olaraq dəyişir. Sujet izləyək. Bu limon qırqolu deyirlər buna. Əsl vətəni Yaponiyadadır. Mən buna gətirdiyim bir 4 il var. Bunlar mandarin ördəyi adlanır. Əsl vətəni Çindir. Dünyada zooloqlar tərəfindən təyin edilib ən gözəl ördəkdir. Üstündə 65 dənə rəng var. Bunlar da gümüşü qırqollardır, tez əhilləşəndir. Kürdəmir sakini Aqil Verdiyev təsərrüfatında müxtəlif adlarda və xeyli sayda çöl quşları bəsləyir. Təsərrüfatda təkcə göyərçinin İran, Türkmənistan və Bakıdan gətirilən 30 növünə rast gəlmək mümkündür. Rayon sakininin bəslədiyi nadir çöl quşu növləri də əsasən xarici ölkələrdən gətirilib. Onların da eləsi Rusiyadan, eləsi İrandan, eləsi Türkiyədən, Türkmənistandan, Ukraynadan, Bakıdan, Bərdədən, Beləntidə oralardan alıb gətirmişik. Qırqollar var, toz quşu var, göyərçinlər var, sonra brama deyilən toyuqlar var, hansı ki nadir tapılandı, onlardan var. Həbəş toğu deyirlər, ondan var, rahibə deyilən var, ondan var, soltan toğu var, sonra sibrayt deyirlər, ondan var. Arpa, buğda və qarğıdalı vasitəsilə qidalandırılan canlılar xüsusilə soyuqdan qorunur. Sayı getdikcə artan çöl quşlarının qiymətləri də yüksəkdir. Burada deyim sizə ki, 30 manatdan 1200 manata, 1100 manata, 1000 manata qədər qiymət olan quşlar var. Göyərçinlər də 30 manatdan başlayır cüti, bir də toz quşlar da onlar da 1000-1200 manat. Limon qırqolunan ördəklərin elə cüti 400-450 arasıdır. Brahma toğuqlarda onlar da yəni 3 manatdan 10 manata qədər yumurtalarıdır, 10 manatdan 30 manata qədər balalardır. Aqil Verdiyev deyir ki, təbiətin mühafizəsi məqsədi ilə hər il bəslədiyi qırqovullardan bir qismini qoruq ərazilərinə buraxır. O, bu işini gələcəkdə də davam etdirəcəyini bildirir. Nərimin İbrahimova, Aqil Əsədov, Kürdəmir.